1993-cü il 29 oktyabr tarixi Zəngilanın düşmənə direniş göstərdiyi son gün oldu. Ətraf rayonlar işğal edilməsinə baxmayaraq Zəngilanlılar doğma torpaqlarını qorumağa çalışsa da, qeyri-bərabər döyüş nəticəsində Araz çayı vasitəsilə Zəngilanı tərk etməli oldular. Lakin onlar bir an belə ümidlərini itirmədi. Zəngilana mütləq geri dönəcəklərinə inandılar. Həmin tarixi gün 2020-ci il oktyabr ayının 20-sində Vətən müharibəsinin 23-cü günündə gerçəkləşdi. Uzun illərdir vətən həsrəti ilə yaşayan Zəngilanlılar arasında Cavadlı qardaşlar da var. 27 ildən sonra vətəninə geri dönən qardaşlar gördükləri mənzərədən çox təsirləndi. Cavadlı qardaşları bir şəhərdə dəmir yolu vağzalının ərazisinə yaxınlaşdıqda geriyə təkcə binanın uçuq dağınıq divarlarını gördülər. Bu gün bu məscidin üstün açıq olması, dağınıq olması onu ifadə edir ki, burada vəhşilər olub, vandallar olublar, türk millətinə, İslam dünyasına düşmən olan insanlar olublar. Şəhərin kölkös basmış küçələri və dağıdılmış evlərinin divarları qalan məhəllə ilə irəli doğru gedirik. Cavadlı qardaşları təəccüb içərisindədir, çünki öz doğma ata yurtlarının evlərini tapmaqda çox çətinlik çəkir. Buna baxmayaraq xatirələrini canlandıraraq binalarını qalıqlarından tanıyırlar. Şəhərdə qarşılarına çıxan bulağın suyu və yeri onlara sanki düz gəlirsiniz deyə pıçıldayır. Bulaq suyundan dadan Cavadlı qardaşları şəhəri gəzməyə davam edir. Bu bulaqda sonradan inşa olundu və deyərdim ki, adamlar elə kim gəlsə buradan keçəndə mütləq dönüb burada əlin yurdu, nəsə sudan istifadə edirdi. Yəni bizim əslində götürəndə bir mənada bura şəhərin mərkəzi sayılırdı. Kim görüşməyə istəsə bura gəlirdi. Erməni vəhşiliyinə məruz qalan dini abidənin indi təkcə divarları qalıb, lakin artıq məscidin inşası üçün layihə hazırdır. Yaxın gələcəkdə bu dini ocaqda Zəngilanlılar yenidən ibadət edə biləcək. Bir neçə küçə gəzdikdən sonra Cavadlı qardaşları nəhayət öz doğma evlərinin nişanələri ilə tapa bilirlər. Qardaşlara evlərini tapmaqda köməklik edən işarə isə dünyasını dəyişən qardaşlarının vaxtı ilə evin divarlarına çəkdiyi naxışlar olur. Rəhmiyyə Hüseynova, Aydın Yavərzadə, Dünya TV.